Bu səhər də biz food bloggerimiz Günay xanımın evindəyik. Sabahınız xeyir olsun Günay xanım. Sabahınız xeyir Günay xanım, xoş gördük. Çox sağ olun, biz bir daha sizə gəldik ki, dadlı, ləzzətli yeməklərinizdən bir daha hazırlayasınız, biz də Telesəhər tamaşaçılarını təqdim edək. Çox sağ olun, edək. Təşəkkür edirəm, izləyicilərimizi də salamlayıram. Çox sağ olun. Və bu səhər bizim üçün nə hazırlayırsınız? Bu səhər sizin üçün göbələkli salat hazırlamağı düşünürəm. Aha. Çox belə qeyri-adi bir şey axırda alınacaq. Sürpriz olsun sizin üçün də. Bəli, süjetimizi sona qədər izləyin. Görəcəksiniz ki, Günay xanım necə fərqli bir görünüşlü salat hazırlayır. Salatımıza nələr gələcək, Günay xanım? Salatımıza kartof, aha, köç, təbii ki, əsas ingredient olan göbələk turşusu, sonra toyuğun filesi, aha, turşu xiyar, yumurta, holland pendiri və şüyüd və təbii ki, duz istud və mayonez. Bu salafanı qoyuruq ki, axırda sərqəli görüntünü ala bilək, bəli. Sonra isə belə bir qəlib lazımdır bizə və göbələyimizi qəlibin içərisinə düzürük, bu formada düzürük, tərs formasında. İlk əvvəl göbələyi düzdük, sonra daha sonra şüyüd əlavə elədik, aha, və toyuğun file ətini əlavə eləyirik üstündən. Aha. Arasına mayonez çəkib sonra. Salatımızın həcmli olması üçün bu cür torbalardan istifadə etmək daha məsləhət uyğundur. Daha çox bu şirniyyat, tort ləvazimatları satılan mağazalarda satılır. Turşu xiyarı doğradıqdan sonra suyunu sıxdım və salatımıza əlavə eləyirik. Bu prosesi ona görə eləyirik ki, salatımıza turşu xiyarı su salmasın. Əvvəldə vəd elədiyimiz kimi son. Əvvəldə vəd elədiyimiz kimi son. Sonda da bu gözəl nəticəni aldıq. Çox möhtəşəm görüntüdür. Süfrələrinizi bəzəyə biləcək ən ləzzətli yeməklərdən biri olsun. Necə ki, Günay xanım hazırladı. Çox sağ olun, Günay xanım. Təşəkkür edirəm. Sağ olun, var olasınız. Çox sağ olun. Biz isə dəyərli tamaşaçılarımızla sağollaşırıq. Telesəhəri Günəyin Mətbəxdə izləməyə davam edin ki, fərqli resepləri, fərqli yeməkləri bizdən öyrənəsiniz. Sağ olun, sabahınız xeyirli olsun.